Jiyanı yoxdur. Bəs hardadır? İncini bir ailə evladlığa götürüb. Siz onun nəyisiz? Bilirsiniz, Ceyhun İncini bir bacı kimi çox sevirdi. Bir bacı kimi qəbul edirdi onu. Mənə kömək edin. Mən bu xəbəri oğluma deyə bilmərəm axı. Mən sizə necə kömək edə bilərəm? Deyirsiniz ki, mən o ailədən alım uşağı sizə verim. Deyirəm, bəlkə xahiş eləsəz... Mümkün deyil bu. O ailənin illərdə uşağı yoxdur. Sevincə həsrətdirlər. Mən o uşağı necə alıb sizə verə bilərəm? Niyə Selcan səni tanımamamdır? Sən səhv fikirləşirsən, Ataş. Mənim başqa yolum yoxdur. Mən də Zelcana əziyyət verə bilmərəm. Hay baba, axı bu ikimizə də əziyyət olmayacaq. Axı siz bir-birimizi sevirsiniz. Niyə məni başa düşmürsünüz? Zelcan bu ataşı sevmir. Mən daha onun tanıdığı əvvəlki ataş deyiləm. Məncə Selcan buna görə səndən ayrılmaz. Selcan məni tanımır. Bəlkə də səsimdən tanıyardı. Ama indi sesim de evvelki kimi değil. Ama oğlum, yüreğin evvelki kimidir. Yüreğimde ne varsa, yüreğimde de kalmalıdır. Hayş edirəm. Zeycana bu barədə bir kəlmə də deməyin. Mən daha qərarımı vermişəm. İndi nə olacaq? Heç bilirsən, nə indiysən? İmkan verməyin ki. Kimsə Zeycana bu barədə bir söz desin. Siz yanında olun. Bu mənə bəs eləyər. Nasıl özüzə gəlin olar? Mən səndən ayrı qala bilmirəm. Mən sənsiz də qala bilmirəm. Niyə axı belə oldu? Niyə sənə qarşı pis olmağa məni məcbur elədin? Axı mən sənə görə hər şeyə razı idim. Mən sənə görə hər şeyə razılaşmışdım. Niyə belə olsun, Nazlı? Ayıl. Nə olar, ayıl, özünə gəl. Sevgi. Bu nə deməkdir? Anam əşyalarımı gətirib verdi ki, gəlib sizdə qalın. Hərəkətlərimi görə çox utanıram. Səhv elədiyini başa düşürəm. Amma daha nə eləmək olar? Gəlmirsən. Ebi yox, mən Məsmə ilə danışarım. Bilirsiniz, Əsmər xala, əslində
O mənim hərəkətlərimə görə məndən utanmalıdır, amma... Mən ondan... Qızım, mən səni başa düşürəm. Sənin xoşbəxtliyin hər şeydən vacibdir. Anan da bunu istəyir. Yaxşı, əşyalarını yerləşdir, sonra bu barədə danışarıq. Yaxşısı budur, mən çıxım gedimək. Belə şeylərə görə mən anamın xətrinə dəyə bilmərəm. Sevgi, dedim ki, bu barədə sonra danışarıq. Gəl, gəl gedək Orxanın otağına, amma onun yanında bu barədə bir kəlmə de. Yaxşı? Orxan evdə yoxdur. Anam onu həkimə getdi. Həkimə gedib? Alo? Alina? Orxan hanı? Nə olub Orxana? Səssəsi! Ağzı yum! Yum! Kim nələdir sən? Sən məni tanımazsan, amma narahat olma. Özgə deyiləm. Nazlının həyatını alt üst eləyən həmin oğlan mənəm. Anam qurban, can, bilirdim ki, mütləq yaxşılaşacaqsən. Alina, çox sağ ol. Əsmər xanım. Əsmər xanım, həkim dedi, sakit vəziyyətdə belə rahat olsun, belə qalmalıydı. Olar inşallah, olar. Mən onu ürəyimin başında saxlayacağım. Canım mənim, anam qurban olsun boyuva. Can. Əziyyətlə böyütdüm. Amma olanı səndən əsirgəmədim. Nəyim olubsa sənin olub. Nəyim? Sən də haqsız deyilsən. Xoşbəxt olmağın üçün ürəyimə daş basacağım. Səni görməyə gəlməyəcəm. Yuxularımda onunla danışırdım. Qaçırdıq, bərabər oyunlar oynayırdıq. Nə oldu sənə mi? Bir dəfə mən yuxumda sən yıxmışdın məni.
olur bağışlamı. Düzünü deməliymişəm ha. Əmi. Nə olar bağışlamı, nə olar mənim bağışlamı. Sən ən yaxınların elədi sənə bunu ha? Sən çox istəyənlər elədi bunu. Nə olar tez sağalam, nə olar? Nə olar əmi? Abi ne olur? Tez sakalım ne olur? Sevgi? Ne olup kızım? Bilmirəm. Üzümü çox pis hiss eləyirəm. Xəstələnməmisən? Mənə kömək eləyin də nə olar? Kəs səsini! Dedim kəs səsini! Yumaqsını! Nazlıya neynəmsən sən, hə? Sən də mənim oyunlarımı bilmirsən, hə? Bilmirsən oyunlarımı. Diyan. Qoy atam gəlsin. Nazlının da mənim də ləzimi səndən yaxşı çıxacaq. Sən yaxşılığını dar eləyəcək. Diyan. Yox. Atan ağıllı adamdır. Məni yox, Nazlı öldürəcək. Nazlını. İşdim. Sənin kimi alçaq qalıqa Nazlını niyə öldürsün ki? Ona görə ki, səni Nazlı öldürəcək. Aydındır. Nazlı. Sən Nazlının adamısan, hə? Samir'in anasını senden Nazlı öldür be. Görürsün. Sen alçak sonu. Görürsün lan. Kesin sen. Nece inandırıcı oyun oynamış ha. Hatta sen de inanmışsın. Son anı ben öldürmüşüm. Ben. Sonra da attım Nazlı'nın üstüne. Başa düştün. Görürsen. Alo, Məsmə? İşidirəm. Məsmə, mən Sevgiyə görə zəng eləmişəm. Sevgi bundan sonra sənin qızındır. Məsmə, bəsdir, uşaqlıq eləmə. O uşaqdır, sənə nə olub? Yalvarıram, tez gəl. Sevgi qızdırma içində yanır. Nə? Neçədə qızdırması? Bilmirəm, ölçməmişəm. Tez gəl, mənim başım Orxana qarışıqdır. Durma, tez gəl. Yaxşı, yaxşı. İndi bu saat gəlirəm. Qızım, necəsən?
Rəhlə hala sizsiz. Bugün yaxşıyam. Şükür. Lap yaxşı olasın. Kəmal, sən də buradasan? Ataş xanı gəlib? Yox. Niyə gəlib yetmir? Sən yaxşılaş. Ataş sonra gələcək. Qızım, yəqin qorxur gəlməyə. Yaxşı xəbər alıb sonra gələcək. Əsas odur ki, ürəyim buradadır. Elə bir gün hamı sevinir, hə? Qızımız da bayaqdan gülür. Bundan sonra hər gün güləcək. Bugün sarıqları açacaq. Turalı, işidirəm. Əsmər xanım, hər şeyə görə sizə təşəkkür eləmək istəyirəm. Nəsə olub? Nəsə olub deyəndə ki, sama axır ki, nəvənizi uşaq evindən götürə bildi. Şükür Allaha. Bilirsən, Tural, mən də çox sevincliyəm. Orxan axır ki, özünü yaxşı hiss eləməyə başladı. Vəziyyətində irəli iş olub. Doğrudan? Hə, gözünüz aydın olsun. İnşallah tamam yaxşı olar. Gözünüz aydın. Qulaq as, bəs Səma indi hardadır? Oğlum, nə olub sənə? Bəmmi? Yaxşı olacaq, qorxma. Sağalacaq. Amma olur ki, mələ dəmmi? Necə yəni? Sən axı həkimsən. Olur, müalicə elə dəmmi? Elə qalmasın. Mənim ağılım, balam. Mən div bacısıyam. Olsun da, yenə də nə olur, əmmi bir şey elə də. Nə olur, qoyma elə qalsın, nə olur, sağalsın da. Balam, mən sənə sür, əlimdən gələni eləyəcəm, yaxşı? Balam, mən indi gedəcəm, sən də ged, dərsin elə, yaxşı? Nəyə çağırmışsan mənə? Orxanın vəziyyəti yavaş-yavaş düzəlir. Can. Mən
İncini gətirə bilmədim. Niyə? Tapa bilmədisə bir yerdə gedək də. Yox. Artıq gecdir. Niyə, nə olub ki? Onu hansısa bir yaxşı ailə övadlığa götürüb. Sevgi, qızım, nə olub sənə? Nə olub sənə canım? Balam, nə olub sənə? Nə olub sənə qızım? Yaxşısan? Nə olub axı Sevgi, balam? Canım, nə olub sənə? Hoş gəlmisən. Həkim, biz çıxaq. Narahat olmayın, siz qala da bilərsiniz. Sarğıları aç. Selcan xanım, necəsən? Yaxşısan, hə? Bax, indi heç narahat olma. Yavaş-yavaş gözlərini aç. Aç gözlərini, qızım. Selcan xanım, görürsən? Bir dəqiqə daya, üzümə bax. Sənə indi elə bir söz deyəcəm ki, həyatıma nifrət eləyəcəksən, başa düşdün? Sənin o anın var, Əsmər xanım. İnan ki, onun da hər şeydən xəbəri vardı. Səmanın bütün oyunlarından xəbəri var idi. O yaxşı bilirdi ki, Səma hamilə deyil və bunu səndən gizlətmişdi. Başa düşdün? Kim ne bilir hemen sevgi geldi kimi bak o kapıdan gider.
Həkim! Xoş gəlmişsiniz, Əsmər xanım. Xoş günün olsun, qızım. Təbrik eləyirəm. Nəvəm sənə əmanətdir. Mən də elə sizinlə çoxdan danışmaq istəyirdim. Amma xahiş edirəm sizdən. Yəni, məni düzgün başa düşün. Çoxdan da yığılıb qalan sizə vermək istədiyim suallar var. Yəni, mənim tanıdığım Əsmər xanım bu qədər asanlıqla Kamranı mənə əmanət eləməzdi. Yəni, Kamranın məndə olmağına belə göz yummazdı Əsmər xanım. Əsmər xanım, mən hansı cürətlə gedib Kamranı uşaq evinə atıb, hə? Kim ona bu ixtiyarı verib? Orxan ana. Orxan ana. Niyə çıxmır ortalığa? Niyə gəlib uşağını görmək istəmir? Niyə Kamranla maraqlanmır, hə, Əsmər xanım? Sizə nə olub? Siz niyə razılıq verirsiniz ki, Kamran məndə qalsın? Xahiş edirəm sizdən. Bütün bu suallarımın hamısına cavab verin. Yaxşı yansan. Kəs səsini. Səsi kəs! Onsuzda elədiklərin heç bir gizlin qalmayacaq. Ne görərsən? Görərsən indi, görərsən! Ne deyəcəksən? Gelib Samirə deyəcəksən ki, Nazlı günahsızdır, hə? Hə? Samir'i ona vereceksen, gitme! Mundarım bir mundar! Alçak! Narahat olma. Buna imkan vermeyecek. Ağlısan sən. Sənin bilmədiyin şeylər. Mən nəyi bilmirəm ki? Ayağın qanlayırək səni. Nazlı xanım indi həyatdadırsa, bunun vasitəsi sizsiz. Selcan görür. Görmürsən Selcan. Onda bir də dostumu görə bilməyəcəm.